Salam dostlar, hoş gördük hər birinizi. Deməli, Azərbaycanımızda bütün bölgələrində Yeni İl bayramını hər kəs, hər bir rayon, hər bir şəhər qeyd etdiyi kimi bizim Bərdə rayonunun Nəmadalı kəndində bu bayram sevgisi böyük coşku ilə qarşılanır. Deməli, bugün bizim kəndimizin cavanları yığışıbdılar bayram mədrisinə. Xəyyam kişinin kəndliləri. Xəyyam kişi özü burada iştirak etməsə də, Xəyyam kişinin dostları, Xəyyam kişini sevənlər bax bu mədrisdədirlər. Deməli, 2019-cu ilin gəlişi münasibətində bütün Azərbaycan xalqını təbrik edirik. Öz adımdan və kəndimizin adından. Eşq olsun Azərbaycana! Və Xəyyam kişinin meyxanası gəlir. Tərlan qardaşımızın Xəyyam kişiyə bəxş etdiyi rəvayət gəlir. Səbətin xəyyam kişi Var əli yerdə hörməti xəyyam kişi Ləzət eləyir səbətin xəyyam kişi Sən demisən bir də içmərəm ara Hər birimizdə oyanırsan mara Böyünə böyüksən uşaqdan uşaq Budur səmimiyyət xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam kişi Var əli yerdə hörməti xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam kişi İç qədəmində biz xandan ekrana Qapılı yarlıqım yayıldı hər yana And ola ki bizi yaradan yaradana Var efir mədəniyyəti xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam kişi Var əli yerdə hörməti xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam kişi Keşən zirvələrdə görüm mən səni Yaxşılar içində görüm mən səni Gör nədir çox istəyirəşən səni Yoxdur sənin qiyməti xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam kişi Var əli yerdə hörməti xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam kişi Kömək eləyir sənə xeyir xəx adamlar Tanrımlar, insanlar, intizamlar Bakıdan dərdiyə asıl bu salamlar O yeşitsin milləti xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam kişi Var əli yerdə hörməti xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam kişi Azərbaycan xalqı səni istəyir Bütün repertuvarlarını istəyir Hələ səni qabarda nələr gözləyir Saf təmizdir niyyəti xəyyam kişi Ləzət eləyir söhbəti xəyyam
yüksək eksotlarım var, mindən çox vertaliyotlarım var. Xarici dövlətdə zavodlarım var, zordur sənin vəziyyətin xəyal ki. Var əli yerdə hörməti xəyal ki, ləzzət edir söhbəti xəyal ki.
Thank you.
Thank you.